Əməkdar artist Tüncəli Əliyevə yenidən onkoloji xəstəliyə tutulması barədə yayılan xəbərləri təsdiqləyib. O, bu barədə Instagramda yazıb. Bu sözləri yazmaq mənim üçün çətindir. Təəssüflər olsun ki, xəstəlik metastaz verdi və boğazıma qədər yayılıb. Milli Onkoloji Mərkəzində 6 kimyoterapiya alacağım. İnşallah sağalaram, özüm hər an hər şeyə hazırlaşıram. Amma inanıram ki, yaxşı olacaq. Zəhrəm çox balacadır, onu böyütmək istəyirəm. Bütün müalicəm təmannasız ediləcək. Qeyd edək ki, aktrisan xəstəliyi ötən il baş qaldırmışdı. O, əməliyyat olunmuş və kimyoterapiya almışdı.